Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Jurnalist Heydər Oğuz öz Facebook hesabında Türkiyə və Azərbaycan sərhəddində baş verənlər barədə paylaşım edib. Stat. Sərhəd gömrük məntəqələri bir ölkənin şəxsiyyət vəsiqəsidir. Başqa xalqlar bu məntəqələrə baxıb, həmin ölkədəki siyasi rejimin əsil mahiyyəti barədə müəyyən qənaətlərə varırlar. Bəs Naxçıvan Dərəbəyli Respublikası qardaş Türkiyə ilə sərhəddə özünü başqalarına nə cür göstərir? Gəlin, ən yaxşısı hər hansı əlavə şərhə yer vermədən, Türk tır sürücüsünün gözü ilə Xan Üsul İdarəsinin Naxçıvan cəmaatına münasibətinə nəzər salaq. Statın sonu. Şu anda Dilip'in sınır kapısındayım. Şu Azerbaycan polisi Azerbaycan vatandaşlarını Azerbaycan'a almıyorlar. Şöylece köprünün üzerinde bekletiyorlar şu kadar insanı. Yani bunlarda vicdan var mı eğer? Kesinlikle yok. Ah, şu da polis aracı. Vatandaşların önünü kesmişler. Bırakmıyorlar. Burada aç susuz bunlar bekliyorlar. Allah yardım etsin gerçekten. Avqustun 26-sında Naxçıvan Muxtar Respublikası Əlillərin bərpa mərkəzinə çağrılan Babək rayon sakini anadan gəlmə Əlil Abbasət Əliyev yenə əliboş yola salınıb. Onun uzun müddət aldığı müavinət bir ildən çoxdur ki, kəsilib. Abbasət Əliyev bildirir ki, adiyyatı orqanlara, eləcə də Naxçıvanın Səhiyyə Nazirinə müraciətlər etsə də heç bir nəticəsi olmayıb. Mən əlilliyim haqqında bugün Əlillərin bərpa mərkəzinə dəvət etdilər. Getmişəm. Komissiya tarafından bana bir rey diyen yok ki, sebebin demirler, neye göre sana əlillik təyin olunmur. Səhiyyə Nazirinə de telegrama vurmuşam, nazir mənim qabuluna çağırmır hala. Xahiş edirəm sizə, bu haqda Cənab Sədrə bildirəsiniz. Bilən ki, nazirlər Cənab Sədrin adına ləkə gətirirlər. Cənab Prezidentimiz dəfələrlə nazirlərə taşırıq verir ki, əhalini qabul eləyin, şəhidinə baxın. Buna baxmayaraq, nazir məni qabul eləmir. Əlilliyim də fakt göz qabağındadır. Mənə komissiya tərəfindən səbəbin demirlər. Sizə nəyə görə əlillik təyin olunmur? Xahiş edirəm bu haqda tədbir görəsiniz. Çox sağ olun. Naxçıvanda istehsal olunan siqaretlərin qiyməti 80-90% bahalaşıb. Gündəlik Naxçıvana istinadla xəbər veririk ki, bu haqda alıcılar məlumat verib. Onların sözlərinə görə, indiyə kimi aldıqları Naxçıvan istehsalı olan Milano 1 manat 40 qəpikdən 2 manat 60 qəpiyə, Keno isə 80 qəpikdən 1 manat 50 qəpiyə kimi bahalaşıb. Hər iki siqaret markasının Naxçıvan Tobacco International şirkəti istehsal edir. Bu şirkətin yerli hakim ailə Talıbovlara məxsus olduğu bildirilir. Pərakəndə siqaret satışını həyata keçirən Şərur rayon sakini Telman Bağırov deyir ki, qiymətlər anidən qaldırılıb. Bakıda qiymətlər yavaş-yavaş, qəpik-qəpik qaldırılır. Naxçıvanda isə birdən-birə manatla qaldırdılar. Milanonu topdan 1 manat 40 qəpik alırdıq. İndi 2 manat 20 qəpik olub. Biz də üzərinə 20-30 qəpik qoyuruq. 60 qəpik aldığımız Kenonu indi 1 manat 40 qəpik alıb 1 manat 60 qəpiyə satırıq. 30 ilə yaxın siqaret çəkən Naxçıvan şəhər sakini İlyas Məmmədov deyir ki, qiymətin birdən-birə bu qədər qalxması siqaret çəkənlərə çox böyük ziyan vurub. Bugün siqaret alanda gözlərimə inanmadım. Birdən-birə çəkdiyim Milano siqareti 80 qəpik qalxıb. Bir neçə dəfə siqaretdən uzaqlaşmaq istəmişəm, hətta həkimə də müraciət etmişəm, lakin bu pis fərdişdən uzaqlaşa bilməmişəm. 350 manat təqaüd alıram, heç bir yerdə işləmirəm. Bu qiymət artımı bizlər üçün çox ağır maddi çətinliklərə səbəb olacaq. Nəyin bahasına olursa olsun siqareti tərk etməyi düşünürəm, çünki büdcəm siqaret çəkməyə imkan vermir, deyə vətəndaş bildirib. Nazirlər Kabinetinin avqustun 24-də qəbul etdiyi qərara əsasən Naxçıvana yanacaq daşıyan təchizatçılara 5 milyon manat dəyərində subsidiya ayrılıb. Bu qərar sentyabrın 1-dən etibarən qüvvəyə minib. Artıq Azərbaycan Respublikası Maliyyə Nazirliyi bununla bağlı Naxçıvan Nazirlər Kabinetinə 5 milyon manat ayırıb. Bu qərar qüvvəyə mindikdən sonra Naxçıvanda benzin və dizel yanacağının qiymətlərinin ucuzlaşması planlaşdırılır. Naxçıvana yanacaq daşımasının Naxçıvan Neft və Qaz Təminatı Müəssisəsinin monopoliyasında olduğu bildirilir. Bu
müəssisənin Naxçıvan Ali Məclisinin sədri Vasif Talıbovun böyük oğlu Rıza Talıbovun nəzarətində olduğu iddia olunur. Naxçıvandakı bütün yanacaq doldurma məntəqələrinə, şirkətlərə, dövlət idarələrinə və s. toptan satışı yalnız bu müəssisə həyata keçirir. Qeyd edək ki, ötən ay Tarif Şurası Naxçıvana yanacaq daşıması üçün subsidiya ayrılması ilə bağlı qərar qəbul edərək təsdiq üçün Nazirlər Kabinetinə göndərmişdi. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sentyabrın 4-də Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz olacaq. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 21-25, gündüz 34-39 dərəcə, Bakıda gecə 23-25, gündüz 37-39 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sunu, nisbi rütubət 60-65% təşkil edəcək. Azərbaycanın rayonlarında hava şəraiti əsasən yağmursuz keçəcək. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 19-24, gündüz 35-40 dərəcə, bəzi yerlərdə 41 dərəcəyə dək isti, dağlarda gecə 13-18, gündüz 23-28 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.